1918-ci il mart ayının 30-da Bakıda erməni kilsəsi ətrafında ilk atəş səsləri eşidilir. Bu ərazilərdə toplanan erməni daşnaq dəstələri azərbaycanlılara atəş açırlar. Daha sonra dənizdən gəmilər, havadan təyyarələrlə Bakı bombalanmağa başlayır. 1918-ci il 30 mart 3 aprel tarixləri arasında Bakı quberniyası ilə yanaşı Şamaxı, Quba, Xaçmaz, Zəngəzur, Səlyan, Lənkəran, Qarabağ, Naxçıvan və bu kimi digər ərazilərdə yaşayan azərbaycanlılara qarşı soyqırımlar davam edirdi. 3 gün davam edən qırğınlar zamanı erməni dəstələri bolşeviklərin də köməyi ilə azərbaycanlılar yaşayan məhəllələrə qəflətən soxulur, uşaqdan böyüyədək hər kəsi qətl yetirirdi. Həmin dəhşətli günlərin şahidi olmuş alman familiyalı Kunler 1925-ci ildə Bakı hadisələri haqqında bunları yazmışdı. Ermənilər azərbaycanlıların yaşadığı məhəllələrə qəflətən soxulur, onları qılıncdan keçirdir, süngü ilə dəlmədeşik edirdilər. Hadisələrdən bir neçə gün sonra bir çuxurda tapılan 87 azərbaycanlının qulağı və burnu kəsilmiş, qarınları deşilmiş halda tapıldı. Ermənilərin hücumundan qaçmağa çalışan 2000 azərbaycanlının sığındığı şəhər xəstəxanasının yandırılması da dəhşətli faktlardan sadəcə biridir. İrəvan quberniyası və digər ərazilərdə yaşayan azərbaycanlıların qətlində yaxından iştirak etmiş erməni zabit Ovenis Apresyanın xatirələri əsasında Amerikalı agronom Leonard Ramsey Hartwell İnsanlar Beləymiş adlı kitabı yazmışdır. Ovenis Apresyan kitabı müəllifi ilə söhbət zamanı etiraf etmişdir ki, ermənilər rusların və ingilislərin köməyi ilə məqsədlərinə çatmış və Bakı hadisələri zamanı 25 minə yaxın Azərbaycanlı qətlə yetirilmişdir. Soyqırım Bakı ilə yanaşı Şamaxı ərazisində də davam edirdi. Şamaxıda 8 minə yaxın dinc əhali qətlə yetirilmişdir. Hadisələr zamanı Şamaxı Cümə məcidi ilə yanaşı digər abidələrdə ya tamamilə dağıdılmış ya da yandırılmışdır. Mat soyqırımından danışarkən iki suala cavab axtarmaq lazımdır. Mat soyqırımı niyə törədirdi, mat soyqırımı necə törədirdi? Bildiyiniz kimi 1917-ci ildə Bolşevik inqilabından sonra Cənubi Qafqazda vəziyyət olduqca fərqli istiqamətdə cərəyan etmişdi. Artıq imperiya dağılmış və imperiyanın müstəmləkəsi olan xalqlar arasında milli azadlıq hərəkatı güclənməyə başlamışdı. Nəticədə Qafqazda yaşayan türklər, gürcülər, ermənilər əvvəlcə Zaqafqaziya komissarlığını yaratdılar, ardınca Zaqafqaziya seymini yaratdılar və bu üç xalq birlikdə, yəni bir vahid hökumət şəklində Qafqazın idarəçiliyində yer aldılar. Lakin bu zaman təbii ki, Bolşevik inqilabını həyata keçirən qüvvələr, başda onların lideri Lenin olmaqla Cənubi Qafqazı itirmək istəmirdilər. Ona görə də Cənubi Qafqazda, xüsusilə Bakı şəhərində Bolşeviklər hakimiyyəti qəti şəkildə əldə saxlamaq istəyirdilər və bu məqsədlə də Bolşevik lideri Lenin Cənubi Qafqaza komissar olaraq erməni Stepan Şamiyanı göndərmişdi. Təbii ki, Şamiyan buraya gələrkən ona bir neçə vəzifə tapşırılmışdı və hətta onlara 13 nömrəli dekretlə gələcəkdə indi də iddia etdikləri Türkiyənin şərq hissələrində Ermənistan dövləti qurmaq vədi də verilmişdi. Buna görə də Şamiyan Qafqaza gəldiyi zaman artıq həm Bolşevik ermənilərinin, həm də Daşnaq ermənilərinin dəstəyini özündə hiss etmişdi. Və mat soyqırımına gedən dönəmdə artıq Bolşeviklər Bakı şəhərində güclənməyə başlamışdılar və onların artıq silahlı dəstələri mövcud idi. Təəssüf ki, türklər, müsəlmanların isə əvində, yəni xalqın əvində hər hansı bir silah, hər hansı bir müqavimət göstərəcək güc yox idi. Və burada birinci sualımıza gələk, mat soyqırımı niyə törədirdi? Bildiyiniz kimi, artıq bu dönəmdə Azərbaycanda Müsavat Partiyasının güclü hakimiyyəti var idi. Hətta Bakı Sovetinə keçirilən seçkilərdə Müsavat Partiyası böyük çoxluqla qələbə qazanmışdı və ölkədə türklər və müsəlmanların vahid ən güclü partiyasına çevrilmişdi və bu da artıq bolşeviklərin həyata keçirəcəkləri planların qarşısını almaq üzrə idi. Çünki 17-ci inqilabından sonra artıq Azərbaycanda muxtariyyət tələbi irəli sürməyə başlamışdı və bu muxtariyyət tələbinin ardınca da müstəqillik tələbi gəlməkdə idi. Buna görə də bu tələbənin gəlməməsi üçün və gələcəkdə türklərin bir dövlət şəklində Cənubi Qafqazda ortaya çıxmasının qarşısını almaq üçün mat soyqırımı törədildi. Yəni, bir daha bunu təkrarlamaqda fayda var ki, mat soyqırımı məhz gözlənilən Azərbaycan Cumhuriyyətinin elan edilməsinin qarşısını almaq məqsədi ilə törədilmişdi. Çünki dövlət Bakıda meydana gəlməkdə
edilməli idi və Bakıda meydana gəldiyinə görə də artıq burada Türkvəvi müsəlmanların hegemoniyasında bir dövlət qurulacaqdır və bunun qarşısını almaq üçün də mütləq şəkildə orada Türkvərin sayını azaltmaq və müqavimət göstərəcək insanları həbs etmək, onların varını, dövlətini yağmalamaq planı qarşıda dayanırdı. Və buna görə də artıq mart ayında bolşeviklər xüsusi bir plan hazırlamışdılar və bu plana da onların bir bəhanəsi oldu. Belə ki, həmin ərəfələrdə Lənkəranda Məmməd Tağıyev adlı vətəndaş, o Hacı Zeynəbdin Tağıyevin oğlu olduğu da bildirilir. Bir silahdan istifadə edərkən yanlışlıqla özünü vurmuşdu və həlak olmuşdu və həmin Məmməd Tağıyevin Bakıda dəfin mərasimi keçiriləcəkdi və ona görə də hərbiçi yoldaşları ilə bərabər, yəni hərbiçi yoldaşlar onu Bakıya gəlmişdilər və onlar dəfindən sonra geri qayıdacaqdılar Lənkərana Evelina gəmisi ilə. Bu zaman isə bolşeviklər onun tərəfdarlarını hərəkətə keçirdilər ki, güya ki Lənkərana geri dönən bu hərbi gəmi oradakı malakanları və digər rusları, erməniləri və başqalarını qətvə yetirəcəklər. Ona görə də hərbiçilərə tək silah elədilər. Təbii ki, şəhərdə yaşayan türklər də bu tək silaha qarşı çıxdılar, insanlar meydana axışdılar və nəticədə artıq müsəlmanları qırmaq üçün bir bəhanə ortalığa çıxdı. Və mart ayının 19-unda artıq yəni ilk atəşlər açılmağa başladı. Və mat soyqırımı necə törədirdi? Biz bolşeviklərin hərəkət istiqamətinə baxsaq, onların məqsədlərini açıq-aydın görə bilərik. Məsələn, onlar şəhərin ən gür prospekti olan indiki İstiqlaliyyə küçəsi olan Nikolayevski küçəsini hədəf almışdılar və o küçədə müsəlmanların əsas binaları yerləşirdi ki, iki önəmli bina var idi. Birincisi, Müsəlman Xeyriyyə Cəmiyyətinin binası. Çünki bu cəmiyyət ta ki, Birinci Dünya Müharibəsi dönəmində və ondan sonraki dönəmində türklərin bir araya gəlməsi, yardımlaşması, bir şəhər əhalisinə kömək göstərməsi, eləcə də ictimai siyasi xadimlərin xalqa konferanslar verdiyi bir məkan idi. Yəni, İsmailiyyə binası olduqca strateji bir yer idi və o binanı dağıtmağa başladı. İkincisi isə o dönəmdə Azərbaycana çıxan qəzetlərin binalarını hədəf aldı. Açıq Söz qəzetini dağıtdılar, yəni onun rəhbəri Məhəmməd Əmin Rəsulzadə idi. Yəni, Açıq Söz idarəxanasının demək olar ki, arxivini də məhv etdilər. Üçüncü isə məscidləri hədəf almışlar. Çünki məscidlər də müsəlmanların bir araya gəlməsi, toplandığı bir məkan idi və ona görə də məscidlərin darmadağın edilməsi, müsəlmanların bir araya gəlməsinin qarşısını almaq məqsədi ilə idi. Həm də ki, qədim dövrdən bir adət var idi ki, əgər insanlar məscidlərə və ya dini ibadətgahlara yığışardılarsa, düşmən onlara aman verərdi. Amma mat soyqırımı dönəmində təsəvvür edin ki, Şamaxıda ermənilər hətta içərdə insan dolu məscidə də atəş açmışdılar. Və bundan sonra təbii ki, artıq şəhərdə bir xaos hökm sürürdü və Novruz bayramı ərəfəsində olduğuna görə yəni, insanlar çox idilər yəni, və bu məqsədlə də artıq ermənilər küçədə kimi gördülərsə qətiyyə yetirməyə başladılar. Bununla bağlı yəni müxtəlif rəqəmlər irəli sürülür. Məsələn, rəsmi rəqəmlərdə 12-15 min arası türkün müsəlmanın qətiyyə yetirilməsi məsələsi var. Bəzi xatirələrdə 18 min qeyd edilir. İmumi Bakı, Lənkəran, Şamaxı bölgələr üzrə 30 mindən çox insanın qətiyyə yetirilməsi qeyd olunur. Və indi isə keçək ikinci sualımıza. Necə qətiyyə yetirildi? Bu çox önəmlidir bizim üçün. Çünki biz eyni şeyləri daha sonra 1992-ci ildə Xocalı soyqırımında da görəcəyik. Necə qətiyyə yetirilməli ilə bağlı, əvvəlcə onu qeyd edək ki, Azərbaycan Cumhuriyyətinin elanından sonra hökumətin gördüyü ilk işlərdən biri də məhz mat soyqırımının təhqiqatını aparmaq oldu. 1918-ci iyul ayının 15-də Azərbaycan Cumhuriyyət Hökuməti Fövqəladə Təhqiqat Komissiyası yaratdı və onun rəhbəri də Ələkbər bəy Xasməhəmmədov oldu. Və hökumət bu qurumu yaradarkən onun tərkibinə qeyri-azərbaycanlıları da daxil etdi ki, yəni iş daha ədalətli şəkildə həll olunsun və bizim evimizde hazırda dövlət arxivlərində 36 cilt şəklində, yəni minlərlə səhifəli, yəni o təhqiqat komissiyasının sənədləri, fotoşəkillər mövcuddur ki, onlar bu günümüzə də gəlib çatıbdır. Və məsələn, komissiya üzvlərindən Krugerin komissiya rəhbərinin məruzəsi çox olduqca önəmlidir. Məsələn, bizim üçün ağırlı olsa da həmin məruzədən bir neçə mən detalı qeyd etmək istəyirəm. Məsələn, Kruger məruzəsində yazır ki, biz Heydərqulu Quliyev adlı bir vətəndaşın verdiyi məlumata görə o bir evə daxil olduğu zaman orada görmüşdü ki, bir müsəlman kişisinin cinsiyyət orqanı kəsilmiş, onun yanında olan qadının
üzünə atılmışdı. Yəni bu dərəcədə vəhşi törədilmişdi və yaxud da ki bir körpə uşağı anasının döşünə əmdiyi yerdə xəncərlə üzərindən xəncərlə vurulmuş var və o şəkildə də yerində qalmışdı. Eləcə də bir körpə uşağı od piritəsinin üzərinə qoymuşlar və onu diri-diri yandırmışdılar. Və yaxud da ki insanları başını kəsib tamam başqa yerə atmışdılar, qollarını kəsib tamam başqa yerə atmışdılar, nə qədər qadını zorlamışdılar. Məsələn, açıq şəkildə məruzədə qeyd edilir ki, biz otağa daxil olduğumuz zaman gördük ki, qadınlar soyundurulub, döşəklərin üzəri qan içərisindədir, yəni onlara zorlama olubdur. Yəni biz bunları, hətta bu hadisə o qədər dəhşətli olub ki, bu məruzə, hətta Məhəmməd Əmin Rəsulzadə 1923-cü ildə mühacirətdə Yeni Kafkasya jurnalında yazı yazarkən belə yazısında məhz bu məruzədəki bu hissə xatirində qalıbdır. Onu olduğu kimi detallı şəkildə məqaləsində qeyd edibdir. Yəni ki, məqsəd nə idi? Məqsəd qorxu yaratmaq, müsəlmanları hətta Bakinski Roboti qəzetində bir yazı da çıxmışdı ki, muxtariyyət istəyirdiniz, əvəzində xalabazar aldınız. Yəni, məqsəd insanları elə bir vəhşi şəkildə öldürməkdir ki, onlar bir daha muxtariyyət, müstəqili istəməsinlər. Necə ki, 90-cı illərdə də o, Ermənistanın terrorçu rəhbərlərinin ifadəsi var ki, biz Xocalını ona görə elədik ki, azərbaycanlılar onlardan zarafat etdiyimizi düşünməsinlər. Yəni, eyni sistemdir, eyni mexanizmdir. Hətta yenə adını qeyd etdiyim məruzədə də qeyd olunub ki, yenə hamilə qadın qadınları, yəni qarınlarını kəsərək uşaqları çıxardırdı. Əlbəttə bunlar nağıl deyil, bunlar dövlətin rəsmi arxiv bəlgəsinə yer alan ifadələrdir ki, və buna görədir ki, biz bunu qətliam faciə kimi deyil, məhz soyqırımı aktı kimi qeyd edirik. Çünki Bakı şəhərində, yəni Qafqazın ən böyük sənaye, ən böyük liman ticarət şəhərində bir xalqın tamamilə yer üzündən silinməsinə xidmət edən bir akt idi ki, bunu sıradan bir faciə qətliam kimi dəyərləndirmə doğru olmazdı. Ona görə də 98-ci ildə Azərbaycan Prezidenti tərəfindən bu hadisənin soyqırımı kimi qəbul edilməsi olduqca doğruydu. Fövqəladə Təhqiqat Komissiyası çox mühüm işlər gördü. Məsələn, o komissiyanın məruzələrinin birində qeyd olunub ki, Bakı şəhərində indiyə qədər qətliamdan sonra hansı ərazilərin şəkilləri çəkilib saxlanılıbdır. Məsələn, adını qeyd etdim, Nikolayevski küçəsindəki xalabazarlıqları çəkiblər, dağıdılan qəzet redaksiyalarının şəkillərini çəkiblər, Təzəpir məscidinə dağıdılmış minarələrinin şəkillərini çəkiblər. Çünki bunlar artıq gələcəkdə sübut kimi hər tərəfli şəkildə, yəni bunlar çəkilibdir. Məsələn, bir məsələni də qeyd edim, bu da faciəvidir. Yəni o dövrdə təbii ki, hadisədən sonra baş verənlərin çəkilməsi prosesi həyata keçirilmişdir. Məsələn, məruzədə qeyd edilir ki, biz bir evə daxil olduğumuz zaman fotoqraf Sokolov gördü ki, körpə bir uşağın qollarını it gəmirməyə başlayır. Deyir, hətta bir neçə bu hadisəyə qədər xeyli foto şəkil çəkən Sokolov bu hadisəni görəndən sonra ürəyi belə dözmədi, artıq işini yarımçıq qoydu, çıxdı, işini yarımçıq qoyub otağı tərk edibdi. Yəni bəlgələr çoxdur. Mat soyqırımına aid şəhərin dağıntıları, cəsədlərin yerlərdə qalması ilə bağlı kifayət qədər foto şəkillər arxivdə var, həm də xatirələr var. Məsələn, mən Azərbaycan Cumhuriyyəti nazirlərindən Əbdüləli bəy Əmircanın xatirəsində qeyd edir ki, Xəzər dənizinin qırağına minlərlə cəsəd yığılmışdı və insanlar öz yaxınlarının cəsədini tez tapıb, dəfn edib, yəni artıq məzarlığa aparmaq məsələsi də yox idi. Harada bir torpaq yeri var, cəsədi dəfn edib, özləri isə İrana mühacirətə gedirdilər və artıq bəziləri isə cəsədlərin ümumiyyətlə tapılması mümkünsüz idi. Onlar o dərəcədə pis hava salınmışdı. Hətta Əbdüləli bəy Əmircan yazır ki, o dövrdə Bakıda Avstriyalı əsirlər var idi. Onlar cəsədləri yığışdırmağa başlamışdı. Burunlarını tutaraq, yəni əziyyət çəkərək, çünki yəni heç kim müsəlmana qorxusuna yaxınlaşa bilmirdi. Şəhərdə isə meyitlər qaldıqca yəni qorxmağa başlayırdı, iyrənməyə başlayırdı. Vəziyyət o dərəcədə acınacaqlı idi. Və təbii ki, Mat soyqırımının nəticəsində 1920-ci ildə Azərbaycan Cumhuriyyəti Paris Sülh Konfransında müstəqilliyi tanındıqdan sonra ölkədə birliyin, bərabərliyin yaranması üçün Azərbaycan hökuməti bu Fövqəladə Təhqiqat Komissiyasının işinə xitam verməyə çalışdı. Çünki Bakı beynəlmiləl bir şəhər idi və baş verən hadisəni daha da məhkəmə prosesindən sonra onun bir yenidən etnik qarşıdurma şəklinə düşməsini istəmirdi. Buna görə də işi tanınmanın şərəfinə işə xitam verdi və çünki artıq Azərbaycan müstəqilliyini tanıtmışdı və artıq Qafqazın
qarşıda, yəni Qafqazda başqa bir tarih görsənirdi. Buna görə də bəlkə də indi bunu yanlış da izah edə bilənlər olur, amma bu bir doğru addım idi əslində ki, ölkədə milli barışın olması üçün. Və mütləq bir məsələni qeyd etmək lazımdır ki, əgər sentyabr ayının 15-də Qafqaz İslam ordusu Azərbaycanı, yəni Bakını işğaldan azad etməsəydi, Mat soyqırımı daha da şiddətli şəkildə davam edəcəkdi. Çünki Bolşevik hökuməti məqsədi təkcə Bakını yekunlaşmamışdı, Gəncəni də əvə keçirmək və bütövlükdə Azərbaycan ərazisini əvə keçirmək istəyirdilər və buna görə də əslində Mat soyqırımının qisası Bakının alınması ilə Azərbaycan xalqı tərəfindən alınmış hesab edilməlidir. Çünki yəni ki Azərbaycan hökuməti Qafqaz İslam ordusunu köməyə çağırmaqla həm də Mart soyqırımının qarşısını almış, həm də onun qisasını almışdır. Mart soyqırımı Azərbaycan tarixində önəmli bir yer tutur. Çünki Mart soyqırımından sonra Azərbaycan xalqı öz siyasi iradəsini, birliyini ortaya qoyaraq müstəqillik, bağımsızlıq yolunu seçmişdi. Və bu bağımsızlıq yolunu seçərək Azərbaycan Xalq Cümhuriyyətini ortaya çıxarmışdı. Fəqət Mart soyqırımının mahiyyətində nə dururdu? Hər kəsə bəlli olduğu kimi 1991-ci ildə ikinci dəfə bağımsızlığımızı qazandığımızda bizim düşmənlərimiz erməni faşizmi, erməni milləti idi və onların da havadarları vardı ki, başda Rusiya olmaqla Fransa və digər böyük güclər eyni zamanda da qismən fərqli etnik qruplar dəstəkləyirdilər ki, eyni hadisələr də 1918-ci ildə baş vermişdi. Sadəcə 1918-ci ildə baş verən bu qanlı olayların miqyası biraz daha geniş idi və bu miqyas bütöv Azərbaycanı qapsayırdı. Biz Şimali Azərbaycanda, yəni Quzey Azərbaycanda baş verən soyqırımları Bakı, Quba, Şamaxı, Salyan, Qarabağ, Zəngəzur, Naxçıvan, İrəvan bölgələrində şahidli olduğumuz kimi eyni hadisələr Güney Azərbaycanın Urmiya, Xoy, Maku, Salmaz, qismən Qaradağ, Təbriz bölgələrində də kütləvi şəkildə baş vermişdi. Bu qanlı olaylar nəticəsində yüzlərlə kənd yerlə bir edilmiş, böyük mədəniyyət mahiyyətini daşıyan, mədəniyyət mərkəzi olan Bakı, Urmiya kimi şəhərlər tarixi abidələri dağıdılmış, yerlə bir edilmişdi. Təbii ki, bu tarixə bizə Sovetlər dönəmində, yəni 70 illik bir sürəcdə unutdurulmağa çalışılmış və bu tarixi bizə əksinqilabçıların müharibəsi, əksinqilabçılara qarşı aparılan mübarizə, sinfi mübarizə və ya vətəndaş müharibəsi kimi təqlid edilsə də, daha sonralar, yəni biz bağımsızlığımızı qazandıqdan sonra ikinci dəfə açılan arxivlər nəticəsində, yürüdülən araşdırmalar nəticəsində bunun tamamən tərsinə olduğunu, bunun elə Azərbaycan xalqına qarşı etnik zəmində bir soyqırım olduğunu bütün çılpaqlığı ilə ortaya çıxarılmışdır. Bu soyqırımı nə üçün biz soyqırım veririk? Çünki bunlar planlı şəkildə, düşünmüş şəkildə həyata keçirilirdi. Məqsəd təbii ki, burada Azərbaycan xalqını maksimum şəkildə qırmaq, mövcud regiondan, yəni Azərbaycandan qovmaq və burada ermənilərin etnik üstünlüyünü sağlayaraq özlərinin xəyali dənizdən dənizə böyük Ermənistanını qurmaq əsas məqsəd idi. Amma hadisələrin məcrası biraz daha fərqli oldu. Göründüyü kimi Azərbaycan xalqı da buna qarşı təbii ki öz təpkisini vermiş oldu və Azərbaycan öz müstəqilliyi yolunda xeyli böyük bir addımlar atmış oldu. Hadisə hər kəsə məlum olduğu kimi ilk dönəmlərdə Bakıda baş vermişdi. Yəni Bakıda bunun bir siqnalı sanki verilmişdi. Hadisələrin pik nöqtəsi 30 mart 3 aprel arasında gerçəkləşsə də əslində bu bir neçə aylar davam etmişdir. Hətta oktyabr ayına qədər Güney Azərbaycanda bu qırğınların davam etdiyini biz görmüş oluruq. Və hadisəyə bir
başlamasının səbəbi isə herkesin bildiği kimi Evelina gəmisi ilə Lənkərandan Bakıya gələn əsasını azərbaycanlı hərbiçilərin təşkil etdiyi vəhşi diviziyanın üzvləri idilər ki, bu alayın, bu korpusun hərbiçiləri məlum o dönem Hacı Zeynalabdin Tağıyevin milyonçumuz və onların birdən-birə o zaman Bakıda mövcud olan qeyri-qanuni əslində bir hökumət olan Bakı Komissarlığı, Bakı Xalq Komissarları Komissarlığının başçısının əmri ilə ki, erməni milliyyətçisi Stepan Şamiyan idi, hər nə qədər özünü komünist kimi göstərsə də tərkislah edilməsini əmr etmişdi. Ondan öncə isə bir neçə gün öncə isə elə bu alayın komandiri Əhməd bəy Tavşinskinin həbs edilməsi görülməkdədir. Bu hadisələr yerli müsəlmanları, yəni Azərbaycan o zaman yaxlaşır 200 minlik bir əhalisi vardı, onun 100 mindən çox var, Azərbaycan türkləri idi. Azərbaycanlıları bu qıcıqlandırmış və Azərbaycanlılar eylemlere başlamışlar, yəni mitinglərə çıxmış, etirazlar etmişdilər. Və sonradan silahların geri qaytarılmasından nail olsalar da, ermənilərin orada açdığı ilk ateşlə qarşı durma yaşanmışdı və bu qarşı durma nəticəsində sanki siqnal olmuşdu və bu siqnalla bütün Bakıda, daha sonrası Azərbaycan digər ərazilərində azərbaycanlılara amansız bir saldırı düzənlənmişdi. Amma ermənilərin də burada açıq şəkildə havadarları vardı, onları da göstərməmiz lazımdır ki, onların əsas arxasında ruslar və digər siyasi qüvvələr, bolşeviklər əsasında dururdu. Təbii biz Bakıdakı baş verən hadisələrdə SR-lərin, kadetlərin, menşeviklərin də siyasi dəstək verdiklərini və canlı, maddi olaraq hər türlü dəstək verdiklərini, eyni zamanda biz rus hərbiçilərinin burada ermənilərin bu qanlı hadisələrə törədərkən böyük bir köməklik göstərdiklərini, eyni zamanda Azərbaycanın fərqli yerlərində digər etnik qrupları da, yəni müsəlman olmayan etnik qrupları da, rusları, malakanları, almanları, hətta belə azərbaycanlara qarşı, müsəlmanlara qarşı bu qanlı hadisələrdə iştirak etməyə təşviq etdiklərinin biz şahidi oluruq. Daha sonra isə Güney Azərbaycanın siyasi ictimai həyatında böyük bir rol oynayan Seyid Cəfər Pişəvərinin sonralar yazmış olduğu Bakıdakı ilk Sovet hökumətinin müqəddəratı başlıqlı məqaləsindən bu cümlələri ifadə etmək istərdim. Orada yazırdı ki, Bakıda heç bir siyasi əqidəsi olmayan, heç bir siyasi tərəfi olmayan Güney Azərbaycanlılar da çox şəkildə, çoxlu şəkildə, toplu şəkildə qətlə yetirilmişdilər. Özəlliklə amansızlıqla, o bütün amansızlıqları da burada yazırdı və deyirdi ki, Azərbaycanlıları Bakıda kervansaralara toplu halda yığaraq yandırırdılar. Bu hadisələri görən insan qəzəblənməyə bilməzdi və təbii ki, istər bolşevik, istər ermənilərə qarşı düşmənçilik mövqeyi sərgiləyəcəkdir. Mən ermənilərin böyük siyasi və ictimai xadimlərindən olan, daha sonra da erməni milli hökumətinin 1980-ci illərdə fəaliyyət göstərmiş hökumətin başçısı Ovanes Kaçaznuninin yazılarından birindən sitat gətirmək istərdim. O, burada özəlliklə bolşeviklərin və rusların onlara köməyinin qarşılığının necə verildiyini və əslində nə cür böyük bir dəstək aldığını bu cümlələrlə belə ifadə edirdi. Bolşeviklər bizim köməyimizlə Bakıda müsavatın gücünü qırdılar. Biz isə onların, yəni bolşeviklərin və rus elementlərinin köməyi ilə türkləri əzdik. Burada bu açıq şəkildə bolşevizmin Azərbaycana vurduğu zərbəni və ermənilərə etdiyi böyük bir dəstəyi
altını çizmiş olurdu. Digər büyük bir dırnaq arasında şəxsiyyət isə elə bu hadisələrin birbaşa günahkarı olan, başında duran, üzdə komünist kimi görsənib, əslində isə erməni irqçisi olan Stepan Şaumyanın Rusiya Sovet Federativ Sosialist Respublikasının Xalq Komissarları Sovetinə göndərdiyi məktubundan oxuya bilirik. O, burada açıq şəkildə əslində hadisələrin etnik səpkidə baş verdiyini və Azərbaycan xalqına qarşı çevrilmiş bir soyqırım olduğunu dolayısıyla yolundan öz sözlərini təsdiq edirdi. O burada vurğuluyurdu ki, bizə, yəni bolşeviklərə, milli erməni qüvvələrə də qatıldılar. Burada təbii ki, daşnaqlar və daşnaqları dəstəkləyən irqçi erməni qüvvələrindən, silahlı qüvvələrindən bəhs olunur. Bizə milli erməni qüvvələri də qatdılar və bu qismən milli qırğına yol açmış oldu. Buna biz bilərəkdən yol verdik. Təbii ki, bu sözlərdən sonra hansısa bir soyqırımın olmamasına və ya bu soyqırımın olması ilə ilgili əksini söyləməyə gərək qalmır. Çünki bu işin, bu hadisənin, bu terraktın başında duran elə dönəmin ermənilərin böyük şəxsiyyətlərindən biridir. Eyni zamanda bolşeviklərin. Və təbii ki, bu məktubun davamında o, bu hadisələrə sinfi mübarizə kimi bir don geyindirməyə çalışırdı. Burada əslində müsəlman kasıblarının aşağı təbəqəsini qorumaq üçün sinfi mübarizə aparıldığını söyləsə də, amma bu cümlələrdən açıq şəkildə ermənilərlə birləşərək azərbaycanlılara qarşı edilən düşünülmüş, planlaşdırılmış soyqırımı dolayısıyla etiraf edirdi və bunun düşünülmüş, planlaşdırılmış olmasını təsdiq edən başqa bir bilgi isə Mart hadisələrindən öncə, bir neçə gün öncə Leninin Şaumyana göndərdiyi bir məktubdur ki, o məktubda o, Stepan Şaumyana sizin düşünmüş olduğunuz bu plan, hərəkəti biz bəyəndik, düşünür ki, çox uğurlu da olacaqdır deyə məhz bu etnik səpkidə, etnik zəmində baş verəcək hadisələrə işarə edir.